morning, Mr. Stark. You are the winner of the hamburger contest. You like eating hamburgers. How many hamburgers do you eat a day? Yes, I love eating hamburgers. I usually eat 12 big hamburgers a day. 4 for breakfast, 4 for lunch, and 4 for dinner. Sometimes I am very hungry and I even eat 15. Əslində, mən gözəl bala 12 dənə yeyir. Amma çox acı olan bunun 5 dənəsində bilirəm. Bəli, 15. Bəli, 15. Ondan sual cavaba, zaldan başlayın mı? Hamburger, hamburger. Düzdür, qalib. Qalib, vina. Vina, bəli, vina. Qalib gəl, vina da qalib. Müsafiqə konkurs yarışı. Contest. Aha, dur, başladım. Hamburger. Qalib. Vina. Müsafiqə konkurs yarışı. Contest. Kök. Avabi. Düz ağlı olur. Təhlükəli. Dangerous. Həyat yoldaşı. Var. Düzdür. Təhlis yemək deyəcək. Dayət. Düz ağlı olur. Ürək. Hat. Əksən. Həz. Zilej. Pleasure. Düzdür, sağ olun. Qəm şəkər. Düzdür, şövqü qalaq. Müsahibə. İnterview. İnterview. Bəli, interview. Thank you very much.